Tamam, hər vaxtınız xeyir, hörmətli seyircilərim. Bugünkü bizim mövzumuz sualla bağlıdır. Ekranda gördüyünüz kimi sual işçi ilə əmək münasibətləri dövründə maddi məsuliyyət müqaviləsinin bağlanmalıdır mı? Sualını müzakirə edəcəyik. İşçi ilə əmək müqaviləsindən əlavə maddi məsuliyyət müqaviləsinin bağlanması üçün qanun edici norma yoxdur. Belə olan halda maddi məsuliyyət müqaviləsi mülki qaydada həll olunacaq. İşçinin işə götürənə vura biləcəyi zərərin ödənilməsi üçün onunla girov müqaviləsi bağlanmasını qanun qadağan edirmi? İşçi ilə işə götürən arasında əmək müqaviləsi bağlanılır və bu müqavilədə əmək münasibətlərində yarana biləcək minimal normalar tənzimlənir. İşçi ilə əlavə müqavilə bağlanması isə minimal normaları daha da genişləndirir. Misal üçün, işçi ilə təhsil ödənişləri ilə bağlı əlavə müqavilə bağlana bilər. Burada bir məqam var. İşçi zəif tərəfdir və işə götürən tərəfindən istənilən müqavilə işçi tərəfindən imzalanması əmək müqaviləsi işçi məsuliyyəti işə götürən arasında bərabərləşdirir. Bu halda da əlavə müqavilənin, yəni maddi məsuliyyət müqaviləsinin bağlanması yersiz görünə bilər, amma qanunvericilikdə məhdudiyyət olmadığından maddi məsuliyyət müqaviləsi iki tərəfin razılığı ilə bağlanıla bilər. Gələcəkdə mübahisə doğuracaq məqam məhkəmə tərəfindən Azərbaycan Respublikası qanunvericiliyə uyğun həll edilə bilər. Diqqətinizə görə təşəkkür edirəm. Sağ olun, sağlıqla qalın.